görüşmək üçün bizə müraciət edən iştirakçımız daimi izləyicilərimizdən biri olan Səbinə Zeynalovadır. 22 yaşında olan iştirakçı öz tərzindən qətiyyən razı deyil və tamamilə dəyişmək iddiasındadır. Mən uzun müddət sizin verilişinizi tamaşaçı kimi efirdən baxıram. Çox bəyənirəm sizin verilişinizi və özümdə istəyərdim dəyişiklik edeyim, tərzimi dəyişim, saç rəngimi. Çünki saç rəngimdə bəlkə nəsə istəyərdim bir dəyişiklik olsun. Makyajı daha da bilərdim necə çəkmək lazımdır, necə daha profesional onu bilmək, vizajı bilmək istəyərdim. Sonra qamətimdə də istəyərdim, daha da bir uca boy, boyumda bir biraz ucalıq olsun, onu istəyərdim bilən. Və dişlərimdə daha da istəyərdim ki, ağ olsun, bəmbəyaz olsun. Onda da sizə müraciət edib, sizdən istəyərdim ki, siz mənə kömək eləyəsiniz. Həyatımda boşluq var və ona görə istəyərdim ki, həyatımda dəyişiklik olsun, hamının diqqəti məndə olsun. İnanıram ki, nəticəmiz mükəmməl, yaxşı, əla olacaq. Səbinə, bizə müraciət etdinsə, demək, əmin əllərdəsən. Llegó la fiesta pa tu boquita toda la noche, todito el día. Vamos a bañarnos en la orillita que la marea está picadita, ita, ita. Una mordidita, una mordidita, una mordidita de tu boquita. Una mordidita, una mordidita, una mordidita de tu boquita. Quiero pensar que no eres real. Parece natural, metal. Así que pones a bailar. Que te ponga freno cuando te pones a sudar. Bájame el low para sentir tu flow. Diseñado de niña para llamar la atención. Te mantiene en tensión sin bajar la presión. Y su modo tiene cura, tiene fecha de inspiración. Estoy vampiro bien de mente. En lo oscuro y sin la gente. Ven despacito y búscame. Bala, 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 bala. İştirakçımız dişlərinin bəmbəyaz olmağını istəyir. Bala, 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 bala. Bu problemi aradan qaldırmaq üçün yollanırıq Miracle Dent klinikasında işləyən stomatoloq Fərid Abbasovun yanına. Bala, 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 bala. Dale, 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 dale. Olduğu üçün sonra da biraz həm dişlərdə rənglərində, tonunda biraz tük yaranıbdır. Plus hal-hazırda plastinkalar taxır. Yəni müalicə olunmuş dişləri var, hansı ki ikinci dil karies yaranır. Onlar da yenidən müalicə etmək üçün, yəni ikinci karies götürmək lazımdır. Və adətən brekitdən sonra bəzi dişlərin kontakt səthində karies də yaranır. Yəni ön kontakt, arxa kontakt. Gecə də Səbinə xanımın dişlərini terapiya, müalicə eləmək lazımdır. Həm də ağarma, səhiyyə ağarma sularını yönləndirsək daha yaxşı olar. Təzyiqlə su, toz vurmaq vasitəsilə dişlərin öz ana rənginə isə yəni onu geri qaytaraq, əgər kifayət eləməsə sonradan kimya və ağarma sularına yəni, keçəcəyik ki, xanımın yəni, sağlam duruşundan həzz alsın. Tene bala, huye bala, pange bala, huye bala, tene bala, huye bala, pange bala, huye bala, tene bala. Səbinənin dişlərindəki problem aradan qalxdı. Keçid alırıq növbəti mərhələyə. Yaşoda yepyeni bir
iştirakçımız qeyd etdiyi kimi, onun qamətində də problem var. Bu işdə isə bizə rəqqas İlham Kərimli kömək edəcək. Bəs görəsən, o iştirakçımıza hansı rəqs öyrədəcək? Bu həftə olan iştirakçımız gördüyünüz kimi Səbinə xanımdır və Günel xanımla bərabər, Günel xanım mənim köməkçimdir. Biz çalışırıq ki, ona bu günləri hin rəqsi hərəkətlərini keçək və bir balaca bir hind rəqsi quruluşu verək ona. Ümidi varam ki, o da onun öhdəsindən gələcək. Çünki artıq onlar hərəkətlərə başlayıblar öyrənməyə. Mən də çalışacağam, üzərlərində dayanacağam ki, daha dəqiq və daha gözəl eləsinlər. Və sevinirəm ki, inanıram ki, həmçinin də tamaşaçıların da xoşuna gələcək. Səbinənin geyiminə. Elə gözəlliyi 10-du, 9-u dondu deyib yollanırıq naxış moda evinə. Öz üslubu ilə seçilən modelyer Gülşən Dadaşova Səbinəyə geyim seçimində yardım edəcək. Mən başa düşdüm ki, tərzinizi nə üçün dəyişmək istəyir? Çünki uyğunsuzluq çoxdur, həm material, həm rəng baxımından xoşuma gəlmədi geyiminiz. Köməkli edəcəyim, fikirlərimi bildirəcəm mən sizə, nəyə necə geymək lazımdır. Bəs görəsən, o iştirakçımıza hansı tərz geyimlər tikəcək? Burada mən sizin üçün bildirmək istəyirəm ki, sizə maçıq eləyəcəm bir dənə. Trikotajlı materialdan maçıq eləyəcəm. Rıvan belə kəsiklərlə. Altda sizə başqa bir rəng, özü olacaq ağ rəng də, altından isə başqa rəng göstərəcəm. Amma tünt göy rəng də. Ətəyini isə eyni ilə. Ətəyini isə cinsdən eləyib, içinin o çıxan hissəsi parılqıdan olacaq. Bu bir modelimizdir. İkinci modelimiz isə uzun ətək eləyəcəm sizin üçün şifonla, yüngül. Üst hissəsini yenə də cici bir şey, şirin bir şey eləyəcək sizin üçün. Yenə qatlanmış manzetlərlə. Kəsimləri fərqli olan, yəni adi bir marka olmayan, kəsimləri fərqli olan bir köynə ilə tamamlayacağım. Sizin üçün burada bir eskiz etdim. Belə bir qısa, bu gödək, bayaq giydiyiniz gödəkçənin əvəzinə, yəni qısa bir model mən sizə tövsiyə edərdim. Çim, məsəl üçün, bayaq giydiyiniz ölçü uzunluğunda. Sadəcə olaraq boyun hissəsini hündür olmayan, mən burada bunu vurgulamaq istəyirdim ki, çəkib. Yəni belə şəkildə variantinə hündür olmayan sizə gödəkçələr lazımdır. Çünki boyun hissəsiniz o qədər hündür olmadığı üçün sizə variantinə kurtkalar geymək, gödəkçələr geymək ehtiyac yoxdur. Thank you.
saç ve makyaj. İştirakçımızın yeni terzini Kleopatra Güzelliği Salonu'nda çalışan stilist ve vizajist Ayşen Hanım tamamlayacak. Hanımın saç rengine denmeyeceğim. Hanımın rengi açık olduğuna götürüm denemeyeceğim. Havalı bir ruh. Saç düzgün edeceğim ve make-up'ını da bahar uygun edeceğim. Beni kalbimden vurdum. Şen Səbinə. Görəsən iştirakçımız nəticədən razı qaldı mı? Əlbəttə ki, mən öz yeni tərzimdən, hər bir şeydən çox razıyam. Sizə böyük minnətdarlığımı bildirmək istəyirəm. Saç düzümüm, makyajım, mənə dişimi də artmışsınız. Sizə buna görə çox böyük minnətdarlığımı bildirmək istəyirəm. Həm qamətimi rəqsə aparmışsınız. Buna görə sizə minnətdarlığımı bildirmək istəyirəm. Hər bir şey, paltar, giyim, hər şeydən çox razıyam. Yeni imicim, yeni tərzim də çox, çox razıyam. Və bütün xanımlara tövsiyə edirəm ki, özlərinə baxımlı və təravətli həmişə görürsünlər. Səbinə, sənə hər zaman belə gözəl və təravətli olmağı arzuluyorum. İzləyicimiz yox, iştirakçımız olun. Siz də tərzinizi dəyişmək istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Bugünlük isə bu qədər. Hər zaman gözəllikdə. Bəli, Səbinə xanım, yəqin ki, yeni görkəminizdən siz özünüz də razı qaldınız. Belə kənardan da çox gözəl görsənirdiniz. Nədənsə bu müəyyən gənc vaxtlarımızda